Koronavirusa qarşı mübarizə işində müsbət dinamika müşahidə olunur. İyulun 16-sından bugünə qədər bu müsbət dinamika deməyə əsas verir ki, bütün görülmüş tədbirlər vaxtında görülmüş tədbirlərdir və bu tədbirlər nəticəsində vəziyyət bugünə qədər nəzarət altındadır. İyulun 16-sından bugünə qədər yoluxanların sayı sağalanların sayından xeyli aşağıdır və bu müsbət dinamika deməyə əsas verir ki, biz koronavirus xəstəliyini bundan sonra da nəzarət altında saxlayacağıq. Artıq 3 həftədir ki, bu müsbət dinamika əlbəttə ki, bizi çox sevindirir və prinsip itibarilə ilk günlərdən bu xəstəlik meydana çıxandan dərhal sonra biz bütün lazımı tədbirləri gördük, qabaqlayıcı tədbirlər görüldü və bunun nəticəsində biz bu vəziyyətdən az itkilərlə çıxırıq. Əlbəttə, bütün təşkilatı məsələlər lazımı səviyyədə görülməlidir və biz buna nail olduq. Öz xəstəxana fondumuzu qısa bir müddət ərzində xəstəliklə əlaqədar vəziyyətə uyğunlaşdıra bildik. Həkimlərimizin çox böyük əməyi vardır və məhz həkimlərin yorulmaz fəaliyyəti nəticəsində Azərbaycanda bu xəstəlikdən ölənlərin sayı aşağı səviyyədədir. Bildiyiniz kimi 46 xəstəxana bugün ancaq koronavirus xəstələrinə xidmət göstərir və onu da bildirməliyəm ki, bu 46 xəstəxananın 41-i son 17 il ərzində tikilib və ya əsaslı şəkildə təmir edilib və müasir avadanlıqlarla təchiz edilmişdir. Əgər biz vaxtında bu addımları atmasaydıq, bugün biz çox böyük problemlərlə, faciəvi vəziyyətlə üz-üzə qala bilərdik. Biz eyni zamanda testlərin keçirilməsi ilə əlaqədar hesab edirəm ki, uğurlu addımlar atırıq. Adam başına düşən testlərin sayına görə bugün Azərbaycan dünya miqyasında qabaqçıl yerlərdədir. Və əlbəttə ki, testlərin keçirilməsi üçün gərək imkan olsun və qısa müddət ərzində laboratoriyalarımızın sayını biz 5 dəfə artırdıq. Və yaxın gələcəkdə yeni alınacaq laboratoriyalar imkan verəcək ki, daha da böyük sayda testlər keçirilsin. Bütövlükdə laboratoriyaların sayını 45-ə biz çatdırmalıyıq. Bu yaxınlarda ölkəmizə yeni təcili tibbi yardım maşınları gətirilmişdir. 100 maşının gətirilməsi nəzərdə tutulur. Onlardan 40-ı artıq Bakıdadır və bu maşınlar bütün bölgələrə göndəriləcək və əlbəttə ki, xəstə vətəndaşlarımıza lazımı tibbi xidmətin göstərilməsi üçün, təcili tibbi yardımın göstərilməsi üçün bu maşınların da çox böyük əhəmiyyəti vardır. Eyni zamanda nəzərə alsaq ki, xəstələrin sayı artmaqdaydı və baxmayaraq ki, mövcud olan xəstəxanalar kifayət qədər imkanlarımızı genişləndirib, amma yeni xəstəxanaların tikintisinə ehtiyac var idi. Bu məqsədlə modul tipli xəstəxanaların tikintisi təşkil edildi və bugünə qədər 9 modul tipli xəstəxana istismara verilmişdir. Onlardan 4-ü bir gün ərzində, iyulun 29-unda fəaliyyətə başlayıb, Qobustan, İsmayıllı, Qəbələ və Şəki şəhərlərində mənim iştirakımla bu xəstəxanaların açılışı olmuşdur. Və bütövlükdə yaxın gələcəkdə modul tipli xəstəxanaların sayı 16-ya çatdırılacaq. Və beləliklə bizim təkcə bu xəstəxanalarda 3200 koronavirus xəstəsi müalicə ala biləcək.
Fövqəladə Hallar Nazirliyi xətti ilə 1800 çarpaylı xəstəxana istifadə verildi. 1300 çarpaylı xəstəxana isə bu ayın sonuna qədər istifadə veriləcək. Bu da əlavə 2100 çarpayı deməkdir. Biz iki olimpidman kompleksinin xəstəxanaya çevrilməsi üçün, yəni uyğunlaşdırma məsələlərini həll etmək üçün qısa müddət ərzində hazır vəziyyətə gətirdik və artıq bu komplekslərdə hər bir kompleksdə 300-ə yaxın xəstə lazım olarsa müalicə ala bilər, hələ ki buna ehtiyac yoxdur. Ancaq əgər ehtiyac yaransa, biz əlbəttə ki bu imkanlardan da istifadə edə bilərik. Və qabaqlayıcı tədbirlər deyəndə əlbəttə ki bütün bu amillər nəzərə alınır. Çünki biz ən kritik ssenariyə hazır olmalıyıq. Və məhz belə operativ, çevik və məqsədə hesablanmış addımlar nəticəsində bugün xəstəlik nəzarət altındadır və bir də demək istəyirəm ki, son 3 həftə ərzində xəstələnlərin sayı azalmaqdadır. Bütün bu addımlar əlbəttə ki imkan verir ki, biz bu vəziyyətdən şərəflə çıxaq, insanlarımızı qoruyaq və həkimlərin sayının artırılması ilə əlaqədar təbii çətinliklərimiz var. Ona görə xaricdən həkimlərin dəvət edilməsi məsələsinə baxıldı və hal-hazırda bir neçə ölkədən həkimlər dəvət edildi və Azərbaycanda xəstələrin müalicəsi ilə məşğuldular. Türkiyədən, Rusiyadan, Kubadan, İtaliyadan və Çindən həkimlər briqadaları Azərbaycana gəlmiş və artıq fəaliyyətə başlamışdır. Bu da əlbəttə ki bizə əlavə imkanlar yaradır. Çünki həm bu ölkələrdə səhiyyə sahəsi inkişaf etmiş sahədir. Orada təcrübə yüksək səviyyədədir və əlbəttə həm xəstələrin müalicəsi, həm təcrübə mübadiləsi məsələləri burada həll olunur kompleks şəklində. Bundan sonra da insanların sağlamlığının qorunması üçün bütün lazımı addımlar atılacaq. Mən bir daha qeyd etmək istəyirəm, bunu mən dəfələrlə demişəm. Və Azərbaycan xalqı mənim mövqeyimi bilir. Bizim üçün birinci məsələ insanların həyatı, onların sağlamlığıdır. O ki qaldı iqtisadi və sosial məsələlərə, bu məsələlərdə öz həllini tapır və sadəcə olaraq son aylar ərzində görülmüş işlərə baxmaq kifayət edər ki, hər kəs görsün ki, nə qədər böyük işlər görülür. Biz hardasa 5 milyona yaxın insanı geniş sosial paketlə əhatə etdik. 900 min dövlət sektorunda çalışan insan, bu insanların böyük əksəriyyəti faktiki olaraq işləmir, ancaq dövlət tərəfindən əmək haqqı alır. 760 min sahibkara lazımı maliyyə dəstəyi göstərildi və onların iş yerləri qorundu. Əks təqdirdə 760 min insan işsiz qala bilər. Çünki onların çalışdıqları sektorlar pandemiya nəticəsində ən böyük zərər görmüş sektorlardır. Və təbii ki, sahibkarlar, işə götürənlər, onlar indi gəlir əldə eləmir və beləliklə yüz minlərlə insan işsiz qala bilər. Yenə də dövlət bu məsələyə müdaxilə etdi. Dərhal operativ tədbirlər nəticəsində və əlbəttə ki, böyük maliyyə resursları bu məqsədlər üçün xərclənibdir. 600 min işsiz insan, o cümlədən qeyri-formal məşğulluqda fəaliyyət göstərən və müvəqqəti olaraq öz işini itirən və az təminatlı təbəqəyə aid olan insan dövlət tərəfindən qayğı ilə əhatə olunubdur. Onlara 190 manat
artık bir neçə ay ərzində müavinət verilir. Ve hesab edirəm ki, bu sosial dəstək bundan sonra da devam etdirilməlidir. Hal-hazırda Azərbaycanın 13 şəhər və rayonunda sərt karantin rejimi tətbiq edilir və bu rayonların bu kateqoriya aid olan insanları bu dəstəklə bundan sonra da əhatə olunmalıdır və sizə göstəriş verirəm ki, avqust ayında da 190 manat onlara ödənilsin. Bu sadəcə olaraq görülmüş işlərin bir hissəsidir. Əgər biz nəzər alsaq ki, çox böyük sosial layihələr ölkəmizdə həyata keçirilir və 2020-ci ildə bu layihələrin həcmi rekord həddə çatıb. Baxmayaraq ki, həm pandemiya, həm neftin qiymətinin aşağı səviyyədə olması bizim gəlirlərimizə çox mənfi təsir göstərir. Ancaq bir dənə də olsun nəzərdə tutulmuş sosial layihə yarımçı qalmayıb, yaxud da ki, ixtisar edilməyib. Qeyd etməliyəm ki, bu il rekord sayda məcburi köçkün ailəsi evlərlə, mənzillərlə təmin ediləcək. 7000-dən çox köçkün ailəsi bu il bu imkanlardan faydalanacaq. 1500 şəhid ailəsi, Qarabağ müharibəsi əlili, bu da rekord sayda mənzillərlə təmin ediləcəkdir. 400-dən çox hərbiçi, qüsursuz ordu sıralarında xidmət etmiş hərbiçi dövlət tərəfindən pulsuz mənzillərlə təmin ediləcək. Yəni, bütövlükdə ən azı, haradasa 9000-ə yaxın ailə bu il dövlət tərəfindən mənzillərlə təmin ediləcəkdir. Və bütün bu mənzillər keyfiyyətli mənzillərdir. Onların hamısı demək olar ki, yeni tikilmiş binalarda yerləşir və beləliklə bir il ərzində orta hesabla əgər bir ailənin üzvlərini biz götürsək, orta hesabla ailədə 5 nəfər əgər varsa, deməli 45 min insan ölkəmizdə dövlət tərəfindən pulsuz, keyfiyyətli mənzillərlə təmin edilir. Və mən tam əminliklə deyə bilərəm ki, adam başına düşən sayı görə bu naliyyət dünyada hesab edirəm ki, ən yüksək naliyyətdir. Və bu bizim niyyətimizi göstərir, siyasətimizi göstərir, onu göstərir ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Bütün bunlar reallıqdır və bu reallığı biz özümüz yaradırıq. Heç kimdən yardım almadan, heç bir maliyyə dəstəyi almaq üçün heç bir beynəlxalq maliyyə qurumuna müraciət etmədən, baxmayaraq ki, bugün dünya ölkələrinin mütləq əksəriyyəti maliyyə yardımı üçün müraciət edib. Biz öz gücümüzə arxalanırıq, ayağımızı yorğanımıza görə uzadırıq və öz xalqımızın istedadı və düşünülmüş siyasət nəticəsində bu imkanları əldə etmişik. Onu da bildirməliyəm ki, iqtisadi sahədə, biznesə dəstək məsələlərində də çox böyük addımlar atılıb, bugün bu barədə də məlumat veriləcək və bundan sonra da biznesə dəstək proqramları icra edilməlidir. Həm ilin əvvəlində nəzərdə tutulmuş layihələr, güzəşli şərtlərlə kreditlərin verilməsi, sahibkarlara subsidiyaların verilməsi, kənd təsərrüfatının stimullaşdırılması, eyni zamanda pandemi ilə əlaqədar görülmüş işlər hesab edirəm ki, tam şəkildə bizim siyasətimizi əks etdirir. Biz büdcəyə düzəlişlər edirik və artıq bu məsələ müzakirə olunur. Milli Məclis artıq bu məsələ ilə müzakirələr aparır və bu bir də onu göstərir ki, biz bu çətin dövrdə hər bir Azərbaycan vətəndaşına dəstək göstərmək istəyirik.
Çünkü bizim büdcəmiz təsdiq olunanda əlbəttə ki pandemiya ilə başlamamışdı və bizim azalan gəlirlərimiz və artan xərclərimiz diktə edirdi ki biz büdcəyə yenidən baxaq, dürüstləşmə aparaq ki maksimum dərəcədə vətəndaşlara köməklik göstərə bilək. Və ümid edirəm ki yaxın günlərdə dürüstləşmə ilə bağlı Milli Məclis öz sözünü deyəcəkdir. Və hökumətin təklifi ondan ibarətdir ki, neftin qiyməti 55 dollar yox, 35 dollar səviyyəsində götürülsün və ilin sonuna qədər bu rəqəm əsasında biz öz xərclərimizi planlaşdıraq. Və bu da Azərbaycan dövlətinin istənilən böhrana hazır olduğunu göstərir. Biz çünki elə bir möhkəm fundament, elə bir möhkəm təməl yaratmışıq ki, biz istənilən böhranla əlaqədar öz düzgün addımlarımızı atırıq və hətta 35 dollar səviyyəsində neftin qiyməti olsa belə, Azərbaycan bütün sosial öhdəlikləri yerinə yetirəcək, ölkəmiz üçün lazım olan infrastruktur layihələrini icra edəcək, ölkəmizin hərbi potensialının möhkəmləndirilməsi üçün əlavə vəsaitin təşkil edilməsinə də çatacaqdır. Və dürüstləşmə ilə əlaqədar, əlbəttə ki, ilk növbədə sosial layihələr nəzərdə tutulur və digər layihələr. İndi bir də demək istəyirəm ki, bütövlükdə pandemi ilə əlaqədar görülmüş işlərə yüksək qiymət vermək olar. Ancaq əldə edilmiş nəticələr, eyni zamanda xəstəliyin nəzarət altında saxlanması bizi sakitləşdirməməlidir. Mən bir də qeyd etmək istəyirəm ki, 3 həftə ərzində müsbət dinamika onu göstərir ki, bütün atılmış addımlar düzgün istiqamətdə atılmış addımlardır. Və karantin rejiminin əsas məqsədi ondan ibarətdir ki, biz insanlarımızı qoruyaq, onları bu xəstəlikdən qoruyaq, onların həyatını qoruyaq, sağlamlığını qoruyaq və beləliklə bu vəziyyətdən az itkilərlə çıxaq. Bugünə qədər biz buna nail ola bilmişik və hesab edirəm ki, xəstəliyin geniş vüsət almamasının əsas səbəbi məhz çox düzgün atılmış addımlardır. İndi müsbət dinamika əlbəttə ki, yumuşalmaya, rejimin yumuşalmasına gətirib çıxarır, ancaq burada da çox ciddi nəzarət mexanizmi olmalıdır. İndi açılan obyektlərdə bütün sanitar, epidemioloji normalar tam təmin edilməlidir. Sosial məsafə təmin edilməlidir. Obyektlərdə göstərilən xidmət yeni qaydalar əsasında təşkil edilməlidir. Və ən əsas məsələ buna nəzarət funksiyaları kimin üzərinə düşür. Və bu məsələ ilə bağlı siz gərək ciddi təkliflər verəsiniz. Çünki gərək hansısa qurum, yaxud da ki qurumlar, ya qurumların bir neçəsi bu məsələ nəzarət etsin. Hesab edirəm ki, elektron vasitələrdən də istifadə edilməlidir. İndi bir çox obyektlərdə kameralar var. Bu kameralar gərək ümumi bizim nəzarət sistemimizə qoşulsun və onlayn rejimdə bu video müşahidə aparılsın. Çünki əgər hansısa insan müfəttiş kimi hansısa obyektə gedib nəyəsə nəzarət edəcəksə, bunun səmərəsi də ola bilər və eyni zamanda biz bilirik ki, bəzi hallarda bu nəzarət çox xoşa gəlməz hallara gətirib çıxarır. Hansısa sövdələşmə ola bilər, hansısa təmənnə ola bilər. Ona görə indiki şəraitdə ki, biz ümumiyyətcə rəqəmsallaşmaya daha böyük fikir verməliyik. Və həm dövlət, həm özəl sektor tərəfindən göstərilən xidmətləri də bu ümumi sistemə inteqrasiya etməliyik
Hesab edirəm ki, bu məsələdə çox ciddi gərək nəzərə alınsın və onlayn video müşahidə sistemləri təmin edilməlidir və müvafiq dövlət qurumlarının imkanı olmalıdır ki, onlar bu video müşahidəni aparsınlar və əgər görsələr ki, sahibkarlar bu qaydaları pozur, onda bu sahibkarlar gərək cəzalandırılsın. Bu bir mənalıdır. Çünki yumuşalma bir çox ölkələrdə xəstəliyin yenidən geniş vüsət almasına gətirib çıxarır. Artıq bu haqda kifayət qədər mətbuatda məlumat var və demək olar ki, bütün ölkələrdə haradakı yumuşalma olub, obyektlər açılıb, turizm obyektləri açılıb, ictimai yaşa obyektləri, xidmət sektoruna aid obyektlər orada xəstəliyin geniş vüsət alması yenə də qeyd alınır və buna ikinci dalğa deyirlər. Amma həkimlərin böyük əksəriyyəti bunu sadəcə olaraq sanitar normaların gözlənilməməsi ucbatından baş vermiş hadisə kimi dəyərləndirir. Mən də bu yanaşmayla razıyam. Çünki bu xəstəlik heç bir yerə yoxa çıxmayıb. Ona görə xəstəliyə qarşı mübarizə aparılır, ancaq heç kim deyə bilməz ki, hansısa ölkə bu xəstəliyə qalib gəlib. Ona görə ikinci dalğa o halda ola bilər ki, tutaq ki, xəstəlik yoxa çıxsın və ondan sonra hansısa yeni bir yoluxma mənbəyi üzə çıxsın. Ona görə bax, bu məsələyə çox ciddi nəzarət olmalıdır və bunu siz təşkil etməlisiniz. Sosial dəstək bundan sonra da davam etdiriləcək və bizim bu xəstəliklə bağlı əsas məqsədimiz bir də demək istəyirəm ki, insanların sağlamlığıdır. Bununla eyni əhmiyyət daşıyan insanların sosial vəziyyətidir və biz bunu təmin edirik və ondan sonra əhmiyyət baxımından bizim gəlir iqtisadi vəziyyətimiz, iqtisadi inkişafımız, iqtisadiyyatın dayanıqlığı və biznes dairələrinə göstərilən dəstək və post-pandemiya dövrünə hazırlıq. Halbuki heç kim deyə bilməz ki, post-pandemiya dövrü nə vaxt başlayacaq və ümumiyyətcə proqnoz vermək hesab edirəm ki, heç kim indi cəsarət etməz. Ancaq hər halda biz buna da hazır olmalıyıq və yeni fəaliyyətə düşən biznes sahələri gərək artıq öz gələcək planlarını dövlətin dəstəyini nəzərə alaraq elə qursunlar ki, ümumi ölkə iqtisadiyyatında canlanma daha da tez baş versin. Mən yenə də qeyd etmək istəyirəm ki, bizim bu sahədə itkilərimiz var, ancaq bu itkilər daha geniş miqyaslı ola bilərdi. Bizim iqtisadiyyatımız 6 ayda cəmi 2,7% aşağı düşüb və burada eyni zamanda neftin qiymətinin aşağı düşməsi də rol oynayıb və eyni zamanda OPEC Plus çərçivəsində götürdüyümüz öhdəliklər də öz rolunu oynadı. Çünki biz hasilatı ixtisar etdik. İndi bəzi inkişaf etmiş ölkələrdə iqtisadi tənəzzül 10%, 14%, 20%, ondan da çox. Və əlbəttə ki, bu ölkələrə baxdıqda bizdə vəziyyət daha yaxşıdır. Ancaq yenə də iqtisadi inkişafımız təmin edilməlidir. Və hesab edirəm ki, bu il, ilin sonuna qədər görüləcək işlər, xüsusilə sahibkarlıqla bağlı olan işlər, eyni zamanda dövlət şirkətlərinin idarə edilməsi istiqamətində atılacaq addımlar, bax, bu iqtisadi canlanmanı təmin etməlidir, itkiləri azaltmalıdır. Dövlət şirkətlərində itkilər kifayət qədər böyükdür. İndi baxın, bizim qaz itkiləri düzdür, son vaxtlar azalıb, ancaq yenə də dözülməz həddədir. Bizim su itkiləri, bu su məsələlərinin həlli ilə bağlı xüsusi müşavirə keçirmişdim. Tədbirlər planı qəbul edilib və artıq icra edilir. Amma itkilər 40-50% səviyyəsindədir. Bizim elektrik xətlərindəki itkilər də əlbəttə ki, bizi narahat edir. Baxmayaraq ki, son vaxtlar bu sahəyə böyük vəsait qoyulub,
müasir infrastruktur yaradılır. Ama yine de itkiler var. Ama özel sektörde eğer itki varsa bu özel sektörün demeli subyekti müşlisleşir, biznesini bağlayır ve hiç kim bunun kömeğine gelmir. Ama devlet şirketleri öğreşibler ki onların bütün kusurları, bütün itkileri devlet tarafından bağlanacak. Hatta gazlaşma ülkemizde devlet bütçesi hesabına aparılır. Halbuki bu devlet neft şirketinin bilavasıta vazifesidir. Biz bu yıl devlet bütçesinde kentlerin gazlaştırılması için 100 milyon manat vesayet nazarda tuturuz. Yaxşı. Eğer devlet bunu edirse, onda devlet neft şirketinden meşguldur. Axı bu bunun bilavasıta işidir. Bunun vazifesidir. Bütün diğer devlet şirketlerinde vaziyet ya buna oxşardı, ya bundan pisdi, ya da ki bir qədər yaxşıdır. Ama fakt odur ki, eğer devlet şirketleri normal korporativ idare etme esasında işlemeyecekse, onda biz bu problemlerle daim yüzleşeceğiz ve buna bundan sonra dözme olmaz. Hesap edirəm ki, devlet şirketlerine ayrılan vesait o şirketlerin semereliğiyle üst üste düşmür. Bu kadar vesait ayrılıp daha da büyük netice elde olunmalıydı. Ancak bu yoktu. Çünkü birinci növbede onlar tam emindiler ki devlet hemşe bunların bütün problemlerini özlerine götürecek. Onların götürdükleri ve verebilmedikleri kredileri öz üzerine götürecek. Onlara subsidi verecek ve beləliklə bunlarda arxayınçılıq yaranıbdır. Eyni zamanda israfçılığa yol verilir. Bəzi hallarda lazım olmayan layihələr icra edilir. Yaxud da ki bu layihələrin icrasına start verilir ve ondan sonra bu layihələr təbii ki gərək başa çatdırılsın ve bu layihələr başa çatandan sonra aydın olur ki bunun səmərəsi yoxdur. Ve burada elbette ki hem idare etmede mevcut olan pozuntular, aynı zamanda bazı hallarda şahsi maraqlar rol oynayır. Ben demişim, bir de demek istedim ki devlet bütçesi formalaşma ərəfəsinde demeli müzakere zamanı sifarişler gelir. Bütün devlet şirketlerinden bu kadar bura vesayet verin, bu kadar bura vesayet verin. Biz elbette ki sosyal infrastruktur layihələrinə bundan sonra da dövlət vəsaiti ayıracaq. Halbuki burada da baxmaq lazımdır. Dövlət özel sektor tərəfdaşlığı burada da mümkündür. İnkişaf etmiş ölkələrdə bu var. Amma əsas necə deyirlər? Layihələr üçün tələblər dövlət şirkətlərindən büdcə müzakirə olunan zaman gəlir ki, bu qədər vəsait verin, bu işi görək. Amma bu işin səmərəliyinə hiç kim bakmır. Bu iş görülmelidir, görülmemelidir. Buna da hiç kim bakmır. Bu iş bu yıl mı görülmelidir, yoksa iki yıl gözleyebilir. Buna da hiç kim bakmır. Nezaret aşağı seviyededir. Ona göre bu meseleye mütlak dikkat yetirilmelidir. Ben bir de demek istedim ki, esas mesele insanların sağlamlığı, onların sosyal vaziyeti ve bizim iktisadi dayanıklığımız. Çünkü eğer bu olmasa, bu birinci iki vazifeni biz icra edebilmeyeceğiz. Bizim güçlü iqtisadi imkanlarımız olmasa, bizim bütün niyetlerimiz kağızda kalacaktır. Ancak biz istedik ki, bu işleri elə görək ki, ölkə inkişaf etsin, ölkənin geleceği qeyri-neft sektorunun inkişafı hesabına təmin edilsin. Elbette makro-iqtisadi vəziyyətin sabit kalması sevindirici faktordur. İnflasiya hardasa 3% etrafındadır. Ve artık məlumat verildi ki, xarici borç bizdə artmayıb. Ümumi daxili məhsula nisbətdə ola bilsin ki, artıb. Çünkü ümumi daxili məhsul bizdə azalır ve azalacak. Ancak mütləq rəqəmlərdə xarici borç bizdə artmayıb ve hesab edirəm ki, ilin sonuna kadar azalmalıdır. Sahibkarlara gösterilen destek bundan sonra daha da
şeffaf ve müteşekkil kaydada keçiriləcəkdir. Sahibkarlar tərəfindən də təqdim edilən layihələr gərək real bazarı nəzərə alsın, həm daxili bazarı, həm xarici bazarı. Çünki burada da boşluqlar var. Baxmayaraq ki, dövlət tərəfindən sahibkarlara bu güzəşli kreditlər verilir, eyni zamanda metodik tövsiyələr verilir. Bəzi hallarda təqdim edilən layihələr yəni tam təhlil edilmir. Ona görə bu məsələyə də mütləq baxmaq lazımdır. Turizm sektoru əfsuslar olsun ki, bu il tam tənəzzülə uğrayıb. Əlbəttə ki, bizi məyus edir, çünki çox böyük perspektivlər var idi. Ancaq indi yumşalma rejimi çərçivəsində daxili turizmin inkişafı təşviq edilməsi ilə əlaqədar tədbirlər planı hazırlanmalıdır. Və hesab edirəm ki, kifayət qədər imkanlar var. Onu da bildirməliyəm ki, bizim vergilərimizin 75% özəl sektorda formalaşır. Və əgər vergi sistemində ciddi islahatlar aparılmasaydı, bu vergiləri də biz yığa bilməyəcəyik. Onları görə bilməyəcək. Məhz bu sahədə aparılan islahatlar nəticəsində biz 6 ay ərzində proqnozdan əlavə vəsait yığa bildik. Ancaq əlbəttə ki, ilin sonuna qədər bu belə davam edə bilməz. Çünki xarici ticarət böyük dərəcədə tənəzzülə uğrayıb, bir çox ticarət obyektləri bağlıdır. Ancaq bu rəqəm də həm sevindiricidir, həm də narahat edicidir. Sevindirici ona görə ki, bizim özəl sektorumuz artıq vergi verməyə öyrəşir və onlara edilən güzəşlər, onlara verilən müddət ki, onlar öz mühasibatını artıq kölgə iqtisadiyyatdan ax iqtisadiyyata keçirsinlər, artıq bu öz səmərəsini verdi. Biz əlbəttə ki, bəri başdan cəza tədbirləri tədbiq edə bilərdik və bunun nəticəsində bir çox şirkətlər çətin vəziyyətə düşə bilərdi. Ancaq biz onlara vaxt verdik, izahat verildi, tövsiyələr verildi. Bundan sonra belə işləməlisiniz, bundan sonra şəffaf işləməlisiniz. Daha gəliri gizlətmək, kölgə mühasibatı yaratmaq yox. Təmiz işləyin ki, həm vicdanınız rahat olsun, həm də ki, halal pul qazanın. Azərbaycanda halal pul qazanmaq üçün kifayət qədər imkanlar var. Ona görə bu sevindirir. Ancaq narahat edən nədir? Bəzi dövlət şirkətlərinin payı. Bəzi dövlət şirkətləri tərəfindən ödənilən vergilər hansı səviyyədədir? Əgər onların vergilərini götürsək və dövlət tərəfindən onlara verilən subsidiyaları və birbaşa vəsaitin qoyuluşunu götürsək, görərik ki, nə qədər böyük fərq var. Yəni bu nə göstərir? Onu göstərir ki, dövlət şirkətləri bizim ölkəmizi, bizim iqtisadiyyatımızı aşağı aparır. Bax, budur, bunun başqa izahatı ola bilməz. Dövlət neft şirkətinə pul verilir. Təkcə qazlaşmaya yox, qazma işlərinə, onların xarici tərəfdaşlarla birgə çalışdıqları konsorsiumlarda payının maliyyələşməsinə. Haradan bu pul gəlir? Dövlət büdcəsindən, böyük vəsait, digər infrastruktur layihələrinin icrasına, Xəzər gəmiçiliyi, düzdür, digər dövlət şirkətləri arasında Xəzər gəmiçiliyində vəziyyət daha yaxşıdır. Ancaq burada da gəmilər, tankerlər hansı pulla alınır? Dövlət büdcəsi hesabına. Biz indi bir neçə gəmi qayırma zavodunda inşa edirik. Yük gəmiləri, RORO gəmiləri, dövlət büdcəsi hesabına bunu edirik. Sonra da veririk Xəzər dəniz gəmiçiliyinə. Onlar da istismar edirlər və sonra o pulu qaytarırlar. Bu böyük sualdır. Azenerjiyə nə qədər vəsait ayrılır? Düzdür, böyük işlər görülübdür. Və stansiyalar tikilir, yarım stansiyalar tikilir, Mingəçevir istilik elektrik stansiyası demək olar ki, yenidən qurulub. Amma vəsait hardan gəlir?
özünün kazandığı vəsaitdən xərcləyir. Yox, dövlət büdcəsindən və dövlət büdcəsinin əsas mənbəyi bugün neft-qaz sahəsidir. Digər şirkətlər Azal, dövlət tərəfindən bütün tərələr alınıbdır. Dövlət tərəfindən bütün aeroportlar tikilibdir. Bəs bunun dövlətə verdiyi mənfəət gəlir nədir? Bu tərələr alınır. Onlar istismar edilir. Bəs bunun gəliri hardadır? Nə vaxt bu ödəniləcək? Və sonra götürdüyü kreditləri gərək dövlət zəmanəti hesabına biz ödəyək. Dəmir yolu və həmçinin yeni xətlər çəkilir, yeni vaqonlar alınır, yeni lokomotivlər alınır, 100 milyonlarla vəsait ayrılır. Bəs bunun səmərəsi hardadır? Axı, səmərə ilə işləməlidir. Bizə demirik ki, inkişaf etmiş ölkələrdə bu işlər lazımı səviyyədə tənzimlənir. Orada zərərlə kim işləyər? Ola bilər hansısa strateji sahələrə dövlət tərəfindən dəstək dotasiya verilir. Amma bir çox hallarda. Burada bütün iqtisadi münasibətlər bazar iqtisadiyyatı prinsip əsasında qurulub. Amma bizdə belə çıxır ki, özəl sektor bizdə bazar iqtisadiyyatı prinsiplər əsasında fəaliyyət göstərir. Halbuki dövlət orada dəstək verir. Amma dövlət şirkətləri elə bir ki, necə deyərlər, sosializm iqtisadi modelində işləyir. Bu düzülməzdir. Ona görə burada çox ciddi addımlar atılmalıdır. Dövlət şirkətlərinin işi ciddi təftiş edilməlidir. Sizə tapşırıram. Və yeni idarə etmə sistemi qurulmalıdır. Belə davam edə bilməz. Bu nəzarətsizlik bundan sonra davam edə bilməz. Və artıq müvafiq qurumlar lazımı təkliflər paketi hazırlayıblar. Mənə də ilkin deməli təqdimat edilibdir. Mən bunu dəstəkləmişəm və hökumətə tapşırıq verirəm ki, yaxın günlərdə dövlət şirkətlərinin yeni idarə etmə sistemi ilə əlaqədar lazımi sənədlər təqdim edilsin və mən onları imzalayacağam. Digər məsələ bütövlükdə iqtisadiyyatın liberallaşdırılması ilə bağlıdır. Buna da biz getməliyik və son vaxtlar bu sahədə aparılan müzakirələr deməyə əsas verir ki, artıq ciddi adımların atılması da labüddür. Özəlləşdirmə sahəsində da geniş islahatlar aparılmalıdır. Həm özəl, həm xarici şirkətləri biz maraqlandırmalıyıq. Çünki bəzi hallarda şirkətlər müraciət edir və onların müraciətlərinə baxılır, bəzi hallarda uzadılır, layihələr, bəziləri icra edilir, bəziləri isə yox. Biz özümüz maraqlı olmalıyıq. Biz xarici və yerli investorlara biznes plan verməliyik. Bu sahə var, bu müəssisə var, gəl bunu özəlləşdir. Əgər strateji investor böyük vəsait ora qoyacaqsa heç, çox simvolik deməli qiymətə bunu özəlləşdirmək olar, əgər o zəmanət verirsə ki, bura böyük vəsait qoyacaq. Ancaq bu yolla biz bu müəssisələri işə sala bilərik. Çünki bizim Bakı şəhərimizdə nə qədər dağılmış Sovet vaxtından qalan müəssisələr var, onların böyük əraziləri var. Bu ərazilərdə həm yeni sənaye müəssisələri yaradıla bilər, əlbəttə ki, ekoloji standartları tam gözləmə şərti ilə. Eyni zamanda şəhər salma ilə əlaqədar burada böyük layihələr icra edilə bilər. Çünki tikinti sektoru hansı ki pandemiya dövründə tənəzzülə uğrayıb, özlündə böyük bir potensial cəmləşdirir. Həm iş yerləri, həm tikinti materialları, sənayesi, həm bir neçə sahəyə bunun müsbət təsiri. İndi şəhərin içində yarı dağılmış, çürümüş, o qədər indi bizim sənaye müəssisələrimiz var. O investorları cəlb eləmək lazımdır. Qoy öz puluna getsinlər, avadlaşdırsınlar ərazini, ictimai zonalar yaratsın və binalar tikilsin. Çünki buna ehtiyac var və bu biznesi canlandıracaq. Mən artıq qeyd elədim ki, dövlət özəl sektor tərəfdaşlığı
gərək daha konkret layihələr əsasında özünü göstərsin. Hələ ki bu deyə bilərəm ki bir çox hallarda niyyət olaraq qalır. Bir neçə layihədə bizdə dövlət və özəl şirkətlər fəaliyyət göstərirlər, sərmayə qoyublar, amma bu layihələrin sayı çox azdır. Ona görə burada yeni yanaşma mütləq işlənməlidir. Bəlkə də hansısa yeni sahələrdə, hətta infrastruktur layihələrində özəl sektor fəaliyyət göstərə bilər. Bu da mümkündür. Təkcə sənaye müəssisələrinin yaradılması da yox, infrastruktur layihələrində. Onları sadəcə olaraq stimullaşdırmaq lazımdır və eyni zamanda xarici tərəfdaşları da bu işlərə biz cəlb etməliyik. Əlbəttə, xərclərə dövlət nəzarəti mexanizmi daha da təkmil olmalıdır və burada əlbəttə ki, dövlət qurumları öz konkret əlavə təkliflər verməlidirlər və ictimai nəzarət olmalıdır. Və bütün bizim üçün böyük əhmiyyət kəsb edən layihələrin icra edilməsində ictimaiyyət nümayəndələri iştirak etməlidir. Mən su ilə bağlı müşavirədə qeyd etdim, alimlər, qeyri-hökumət təşkilatları, mütəxəssislər, media nümayəndələri, onlar da bu işlərdə iştirak eləsinlər, onlar öz təkliflərini versinlər. Yəni, geniş ictimaiyyət gərək cəlb olunsun bu işlərə. Onda bizim işimiz daha rahat gedəcək və xərclərə nəzarət mexanizmi bir neçə təbəqədən ibarət olacaqdır. Bütün bu işləri biz onsuz da görməliydik və görürük və artıq bizim niyyətimiz və siyasətimiz bir mənalı şəkildə artıq vətəndaşlara təqdim edilibdir. Şəffaflıq, dürüstlük, kölgə iqtisadiyyatının əhatə dairəsinin daralması, biznes mühitinin yaxşılaşdırılması və bu istiqamətdə bundan sonra atılacaq addımlar əminəm ki, həm pandemiya dövründə, həm post-pandemiya dövründə bizə yeni imkanlar qazandıracaq. O ki, qaldı koronavirusla bağlı mübarizədə biz bundan sonra da addımlarımızı vəziyyətə uyğun şəkildə atacağıq. Biz hamımız yaxşı başa düşürük ki, insanlar yorulub. Karantin rejimi hamımızı yorub. Və bütün rəhbərlik fasiləsiz, demək olar ki, 24 saat ərzində iş başındadır. Çünki bu belə bir bəladır, belə bir xəstəlikdir ki, bunun hələ çarəsi yoxdur. Ona görə yeganə yolumuz insanları qorumaq, yoluxmaların sayını azaltmaq, xəstəliyin geniş vüsət almasına yol verməmək və beləliklə vətəndaşlarımızı, dövlətimizi xilas etmək bu vəziyyətdən. Ona görə buna uyğun şəkildə addımlar atılacaq. Karantin rejimi nə vaxt mümkünsə yumşaldılacaq. Necə ki, artıq ayın 5-dən yumşalma olubdur. Ancaq vətəndaşlar da gərək başa düşsünlər ki, əgər bu yumşalmadan sonra biz görsək ki, yenə də xəstəlik kəskin artır, bizim başqa çarəmiz olmayacaq. Yenə də gərək sərtləşdir. Biz bunu etmək istəmirik. Mən istəyirəm ki, bu yumşalma prosesi geçsin tədricən və bir yumşalma addımı, o biri yumşalma addımını şərtləndirsin. Amma əgər vətəndaşlar görsələr ki, artıq hər şey açılıbdır, yenə də bu bütün bu məsafəyə, qoruyucu vasitələrə əhmiyyət verməyəcəklərsə, onda yenə də xəstəlik alovlanacaq, yenə də biz gərək sərtləşdirilmiş tədbirləri görək, yenə də iqtisadiyyata zərbə vurulacaq, yenə də insanlar xəstələnəcək. Ona görə bütün Azərbaycan vətəndaşlarına bir daha müraciət edirəm ki, məsuliyyətli olun, bu çox ağır xəstəlikdir. Bu xəstəlik yaş tanımır. Cavan insanlar, gənc insanlar, fiziki cəhətdən sağlam insanlar, idmançılar xəstələnir və rəhmətə gedir. Bu çox ciddi bir problemdir dünya üçün.
dünyanın bir nömrəli problemidir, bir nömrəli bugün bəlasıdır. Ona görə hamımız məsuliyyətli olmalıyıq. Və əgər belə olsa, bax, bütün dediyim tapşırıqlar yerinə yetirilsə, biz qısa müddət ərzində bu karantin rejimini daha da yumuşaldıb normal həyata daha tez vaxtda qayıda bilərik. Belə, hesab edirəm ki, bugünkü müzakirə çox faydalı oldu və bütün verilən tapşırıqlar lazımi səviyyədə yerinə yetirilməlidir. Sağ olun.